Tədbirdə rayon təhsil şöbəsinin müdürü Surxay Mirzeyev konfransı açıq elan edərək təhsil işçilərinin yeni dərs ilinin başlanması münasibəti ilə təbrik etdi. Məruzəçi bildirib ki, bu il ali məktəblərə sənəd verən 250 nəfər məzundan 193 nəfər ali, 84 nəfər isə orta ixtisas məktəblərinə daxil olub. 7 nəfər 600-dən, 19 nəfər 500-dən yuxarı bal toplayıb. 600-dən yuxarı bal toplayan 7 nəfərin ikisi Qaradağlı, digərlər isə Sarov, Buruc, Köçəli, Xoruzlu, Gülabatlı kənd tam orta məktəbinin məzunlarıdır. Çıxış edən rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov rayonun təhsil işçilərinin yeni dərs ilinin başlaması və müqəddəs Qurban Bayramı münasibəti ilə təbrik edib, onlara uğurlar arzuladı. Tədbirin sonunda bir qrup təhsil işçisinə rayon icra hakimiyyəti tərəfindən fəxri fərman və qiymətli hədiyələr verilib. Gültəkin Əliyeva, Şamxalcı Əlloğlu, Loğman İsmailov, Dünya TV.